olsan ve ne baş verir, ne olur? Demek olsam ki ben evimden çıkanda ben çok yakın bir adam, yani ben adını çekirdi onun təzir olmasını istemiyorum. Bana bildirdi ki sizi hayatta 10 gündür mülkü geyimli şahslar var, bunlar bizim eve girmek istiyor. Qaz idarəsi, su idarəsi və iş idarəsi adıyla. Mənə bildirdilər ki, o adlan gəlsələ, kəsələ bıraxmayın. İki gündürsə ofisin ətrafında mülkü geyimli şəxslər var, maşında otururlar. Biz ictimailəşdirmək istəmədik, ikidən yanıla bilərik. Amma bugün mən saat təxminən 4 radələndə ofisə gəldim. Ofisin girəcəyində və ofisin arxasında toplam 3 maşın, hər birinin içərisində 2 nəfər mülkü geyimli şəxslər var. Mən ofisə gələndən təxminən 15 dəqiqə sonra 3 polis, yanında bir mülkü geyimli şəxs yaxınlaşdı, dedi ofisdən çıxmalısınız. Bir nəfər özünü təqdim elədi, adı Ruslan idi, 18 polis bölməsi əməliyyat müvəkkili. Səbəb kimi dedik nədir? Dedi koronavirusuna görə ofisi bağlayırıq. Dedi bizə bildiriş verin, çünki siz Nazirlər Kabinetinin yanında yaradılan böhran qrupunun üzvü deyilsiniz və polislə koronavirusuna mübarizə aparan qurum deyil. Bizə bir bildiriş verin, dedi ya bildiriş verməyin, təcilə çıxmalısınız və elə etməyin ki zor tətbiq edək. Biz dedi bir 10 dəqiqə, 15 dəqiqə vaxt aldıq. Jurnalistlərə bildirdik və sonra jurnalistlər gəldikdən sonra bunlar dedi ki, yox, koronavirus deyil, ərazidə yaşayan vətəndaşlar şikayət edir və bu şikayət əsasında biz sizi ofisdən çıxardırıq və bizə bildiriblər ki, onuna qədər ofisə gəlməyin və amma bizə olan düşüncəyə görə bunlar ofisi ümumiyyətlə bağlamaq istəyirlər, qapatmaq istəyirlər. Mən orada dedim ki, əgər o ofisdə hər hansı bir əşya tapılacaqsa, nələrsə çıxacaqsa, bunun birbaşa səbəbkar Daxili İşlər Naziri olacaq. Ofisdə kirayədə qalırsınız da? Bəli, ofisdə kirayədə qalırsınız. Və kirayəşin nəsə deyir? Kirayəşin yox, işin deməli, dedi ki, mənlik deyil, mən ofisimi sizə vermişəm. Çox güman ki, ənənəvi siyasətdə yenə ona təzyiq edib çıxartdıracaqlar. Bizə əvvəlki bizim ofisdə vardı, yenə polis gəlmişdi, bizi bir bahanə ilə çıxartmaq istəyirdi. Sonra alınmadı və ofis sahibinin təzyiq etdi və bizi çıxartdılar. Axtarışla bağlı hər hansı bir sənəd təqdim edədilər? Heç bir sənəd təqdim etmədilər və ümumiyyətlə əsaslandı bizə cavab vermədilər. Əvvəlcə koronavirus dedilər, sonra bildirdilər ki, qonşuların verdiyi şikayət əsasında. Şikayətçilərin kimliyi haqqında alınır? Şikayətçiləri bilmədi, amma mən orada da bildirdim ki, yəni bunlar istər JEK-də, istər orada çalışan hər hansı bir şəxsi şikayətçi kimi təqdim edə bilərlər. Bu ənənəvi bir ssenaridir. Və bu bir daha göstərir ki, ölkədə nə islahat var, nə ölkədə hüquq var. Ölkədə bir şah var, şah nə istəyir, onu edir. Bir siyasi institutun qərargahını bu cür basmaq, siyasi insanları ofisdən zorla tətbiq edərək çıxartmaq bu ölkədə hüququn olmadığını göstərir. Sizcə bu təzyiqlər nə ilə bağlıdır? Seçkilərlə bağlı ola bilərmi? Təbii ki, seçkilə ola bilər və deyən səkis hərəkəsi seçkilə çox aktiv oldu və seçkidən sonra da biz aktiv olduq. Ola bilər ki, onunla bağlı olsun. Ümumiyyətlə, hökumət etirazı, fərqli fikirlə işitmək istəmir və bu cür idarə edə bilmədiyi şəxsləri bir növlə belə bağlayıb və susturmaq istəyir. Amma ofisimiz olmasa da biz fəaliyyətimizi göstərəcəyik. Bu çıxış yolu deyil. Bundan əvvəlki ofisini siz çıxarmışdı, səhv eləmirəmsə? Bizim ofis Nərmanovdaydı. Ondan əvvəl də bizə yenə polis bu cür gəlmişdi. Mülkü geyimlər də var idi. Ofis şəkilimizdən çəkmişdilər və sonra ofis sahibinə təzyiq etmişdilər. Hətta ofis sahibinə demişdilər ki, çıxartmasanız Nərmanovda Təbriz küçəsində Xalq Cəbhəsinin qərargahını necə partlatmışıqsa, sizin də qərargahı o cür partladarıq. Ofis sahibinin o cür qorxusu bizi çıxartmışdı. Çox sağ olun. Sağ olun.